Güclü yağış nəticəsində Xaçmazda yaşayış evləri, əkin sahələri ilə yanaşı rayonun elektrik təsərrüfatına da ciddi ziyan dəydi. Nəticədə Xaçmazın 80%-ində elektrik enerjisinin verilişi dayanmışdı. Görülən işlər nəticəsində enerjinin verilişi bərpa olunsa da, hələ də bu problem bəzi yaşayış məntəqələrində qalmaqdadır. Rayon Fövqəladə Hallar Komissiyasının sədri Bəxtiyar Osmanov reala açıqlamasında bildirib ki, aparılan bərpa işləri nəticəsində şəhər mərkəzində daxil olmaqla rayonun böyük hissəsi elektrik enerjisi ilə təmin olunub. Bununla belə ona yaxın yaşayış məntəqəsində işıq yoxdur. Onun sözlərinə görə hazırda elektrik enerjisinin bərpası istiqamətində tədbirlər davam etdirilir. Elektrik enerjisinin bərpasından əlaqədar olaraq işlər artıq demək olar ki, yekunlaşmaq üzrədir. Haradasa rayonun bir 10% işıqsızdır, hal-hazırda elektrik enerjisi ilə təmin olunmur. O istiqamətdə də işlər aparılır. Azər İşığın əməkdaşları öz işlərindədirlər, öz yerlərindədirlər və çalışırlar ki, bugün gün ərzində axşam saatlarına qədər elektrik enerjisindən tam rayon bərpa olunsun. Ümumiyyətlə, şəhərin bir hissəsində bizim İzmailovka adlandırdığımız yerdə qalıb elektrik enerjisindən bərpa olunmalı, güc transformatorlarında problem olduğuna görə açılma var, bir də bir neçə kəndimizdə. Bəxtiyar Osmanov həmçinin bildirib ki, yağış 200-dən artıq evə və təsərrüfata ziyan vurub, artıq ev və həyətlərdən sular nasoslar vasitəsilə çəkilib. Hazırda Rayon Fövqəladə Hallar Komissiyası vətəndaşlara dəymiş ziyanın hesablaması istiqamətində işləri davam etdirir.